Her bir işe vaxt ayırırsan. Bilirsən ki, bunu da yazmalısan, orada getməlisən, bunu da oxumalısan, bunu da bəstələməlisən. Uyğunlaşmamalıdır. Nəyə görə uyğunlaşmamalıdır? Hər zaman kostümlər dəyişir. İnsanlar ona insan olaraq qalır, yəni ki, insanın forması dəyişməyib. Onun beyninin içindəki zəhnə dəyişə bilər, yəni ki, get-gedə irəli getdiyicə texnikaya görə bunun beyni dəyişir. Məsələn, bugün də, necə ki, məsələn, Bachın dövründə 1603-ci ildə məsələn, onun musiqisi qulağı asılırdı. Bugün də onun musiqisinin qulağı asılır, üstündən 2-3 əsr keçib. Beethoven'ın, Mozart'ın, Çaykovski'nin, bunlar hamısının əsərləri bugün də dinlənilir. Deməli, onlara zaman hüdudu yoxdur. Yəni ki, məkan hüdudu da yoxdur. Çünki əgər, tutaqım ki, məsələn, əgər baxın, Beethoven'ın, məsələn, başqalarının musiqisi Avropadansa dinlənilirsə öz ölkələrində, bugünləri bütün dünya bunları hamısını ifa edir. Bütün dünyada onların musiqiləri səslənir. Var ciddi musiqi, ciddi musiqini bəstələmək üçün sən savada almalısın. Yəni ki, sən bir var ki, meyxana deyirsən, məsələn, yazmırsan, eləmirsən, yaxşı zəhnin var, zəhnində yaxşı qalır o. Sən, məsələn, deyirsən, yaddaşın da möhkəmdir, deyirsən, gedir. Bir də var ki, sən yazmalısan bunu, yazmaq üçün ərbanı yəyə biləsən. Əlifbadan başqa qramatikanı bilməlisən ki, yazı zamanı. Musiqi də elədir. Ciddi musiqini yazmaqdan ötür. Məsələn, simfonik əsərlər, kamera əsərləri, xor əsərləri. Onları bəstələmək, yazmaqdan ötür. Sən onları həm notu bilməlisən. Bir ilk növbədə, yəni ki, sən bu musiqini gəl nota salasan. Sən o bəstəkarda, məsələn, simfoniyadır əgərsə və yaxud sanatdadırsa, onların yazılış formasını bilməlisən. Yəni ki, sən bunları bilmədən onu yaza bilməlisən. Amma mahnı, məsələn, 3 dəqiqəli, 4 dəqiqəli bir melodiyadır, məsələn, gəlir. Onu, məsələn, onu da lazımdır bilməyə. Amma ki, məsələn, görsək ki, çoxlu həvəskar yazarlar var. Yəni, o həvəskarlar, məsələn, yazırlar onu, deyir ki, mən bəstələmişəm mən. Amma indikilər çoxu deyir ki, yazıram. Amma yazıram, o demək ki, məsələn, yazmaq lazımdır, yaza bilmirlər. Amma bunlar bəstələyirlər bu musiqiləri də. Yəni, məsələn, xanəndələri çoxu, təsnifləri kim yaradıb xanəndələr? Diringə, oyun havalarını kim yaradıb? İnstrumental musiqiçilər, məsələn, qarmon çalan, klarnet çalan, diringələri, dəramətləri tarçalan, kəmançı çalan, onlar yaradıblar. Xalq mahnılarını kim yaradıb? Hər bir şey xalq mahnısı deyirik. Tarlada oraqla çörəyi, məsələn, kəsənlər, dinlədiblər, xeyr, musiqiçilər yaradıblar. Yəni, musiqiçilərdən gəlir bunlar hamısı. Mən dinlədiyim musiqiyə çalışıram, gözəl musiqiyə qulaqsın. Keyfiyyətli musiqiyə qulaqsın. O musiqi ki, mənə doğrudan belə bir ruhi qida verir. Məni incitmir. Mən əgər bir musiqidən mən əgər əziyyət çəkəcəyəmsə, mən bir musiqidən yorulacaqsə, mən doğrudan başım ağrıyacaqsə, mənim halım körlənəcəksə o musiqidən, mən onu qulaqsmıram. Mən bir musiqiyə qulaqsıram ki, mən onunla həzz alım. İnsanın ömrü kiçik bir ömürdür. O ömrü də yaşamaq lazımdır, normal. Ona görə insan gəri hər zaman çalışsın, nəsə gözəl bir şey qulaqsın, gözəl musiqilərə. Gözəl musiqi də ki, hər janrda var. Klasik musiqidə də var, simfonik musiqidə var, mahnı janrında da var, opera janrında da, müxtəlif əsərlərdə, müxtəlif janrında, hamısında gözəl musiqilər var. Əsas odur ki, onları seçəsən, yaxşıları, onları dinləyə biləsən. Bəstəkar da bizə müəyyən bir dövrlərdə, müəyyən zamanlarda, müəyyən yerlərdə, məkanlarda müəyyən halda olur. Onlar həmin o halda yazılmış musiqilərdirlər. Mən açıq deyə bilmərəm ki, mən necə yazmışam onları. Yazmışam da, yəni gəlib yazmışam. Bunun, deyim sənə, açılması yoxdur bunun. Mən bunu necə yazmışam.
Adam var diyor, ay oturdum, kalter tektim, böyle dedim, yazdım, böyle yazdım. Ne, Serdar Hoca, oturdum, karandaşım üç defa sindi onun adı, grifti. Ben yazdım, yalan söhbette öyle yazılma. Eser nece yazılır, ne vaxt gelir, sen bilmirsən. O gelmedi sana. Sen özün boş yeri axtarıp tapıp tutup yazmırsan. Saat bütün dünyada durgunluk gedir. Bütün dünyada bir sənətin keçmişdə həmişə demişəm bu sözü, mən özümdən uydurmamışam, mən də bunu eşitmişəm, oxumuşam başqalarına. Musiqinin canı o melodiyasındadır. Keçmişdə musiqini yazırdılar melodiya ilə. Bugünləri nəsə yazırlar, adım qoyurlar musiqi, amma melodiyası yoxdur. Ona görə yadda qalmırlar bunlar heç biri. Nəyə görə, bax, bugünə qədər Amanovçu, nə bilim, Sarı Gəlin, nə bilim, Emin Sabitoğlu mahnıları, Oqtay Kazımov mahnıları, Tofiq Quliyevin, Rauf Hacıyevin, Cahangir Cahangirovun, Seyid Füstamovun çoxdur belə bəstəkarda. Niyə görə bunların mahnıları yadda qaldır? Keyfiyyətli musiqiyə qulaqsınlar, yaxşı musiqini ayırsınlar pis musiqidən. Pis musiqiyə vaxtlarını verməsinlər. Yəni ki, bir sənətərdi, o musiqi səni düşündürür, o musiqi səni sümiyvəcə, səni ürəyvəcə işləyir, o musiqiyə qulaqsın, ondan lezzet alın. Bax, budur. Mən bir bəstəkar kimi bunu ancaq tövsiyə edə bilərəm.